TV'den herkese salam dostlar. Bu günler bizim haberler verişinin ikinci buraxılışıdır. Keçərək haberlerimizə. Aha. Deməli, bildiyiniz kimi bizon enerjisini herkes özünə məxsus tərzdə reklam edir. Amma hələ belə reklam yerini görməmişdiniz. Keçək videoya. Her içmir, her adamı bir gidiyat el oğraş edin. El arvadı bazı kardeş edin. Bizon için. Bizon yaxşıdır, bizon. Kim bizon işleyə bir halda getdi. Dostlar, növbəti xəbərimiz bizim bu son günlərin gündəmi olan koronavirus haqqındadır. Bildiyiniz kimi koronavirusa görə idman yarışlarını qadağa qoyulub, idmançılar yarışlara çıxa bilmir, amma koreyalılar buna ekskluziv bir dənə çarə tapdı. Necə çarədir? Keçək videoya. Çox qeyri-adi təsirlərə malikdir. Bu virusa tutulan heyvanlar isə əqli zəhətdən inkişaf edir. Belə getsə, yaşadıqları ölkənin iqtisadi böhrandan heyvanlar çıxar deyə. Çünki Eurovision artıq heyvanlarla qoşulur. Atıram səninlə çəkdiyim şəkillərimi. Belə gecələrimiz bu. Qızlar yerləri kökünü Elisa. Ayam Norika. Dostlar, bu virus nəinki əqli cəhətdən heyvanlara təsir edib, hətta onların yaşayış tərzlərini də dəyişdi. Necə dəyişib, özünüz videolarda görəsiniz. Bakra beşruta, di boşret xeyr. Umləm yasaydi, umləm xukil bursaydi, uşşəbəb l-Skandara, nilləm mədilə mətriqət. Və nəhədi məsru həqi, vəl-inəvi, vəl-sinəvi, vəl-məhəlləvi, l-miyə, miyə, vəl-nubəl qümət. Mən vəstəşi səvəysə, dünya həysə, kədə kədə, vəl-ismə əlləviyyə, yə məkədül məədə, gəlləm ya. Sən yüreğinin döyüntülər. Mənim məhəbbətim də həzin səsimdir. Qoyma aramıza girsin kimlərsə. Səni sevdiyimi sən bil bəsimdir. Bu virusun bütün dünyaya təsirindən bəhs elədik sizə. Amma hər kəsə maraqlıdır ki, bəs Azərbaycanda yaşayan, məskunlaşan heyvanlara bu virus necə təsir edib? Videonu görmək istəyirsiniz? Baxın videoya, özünüz anlayasınız. Yeyib içən oğlan yaman olmaz. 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 Olar yaşın azdı sənin, zato kayfın sazdı sənin. Bugünlük bu qədər dostlar. Hər kəsə təşəkkür edirəm. Bizi izləməyi unutmayın. Gələn görüşlərə görüşənə dək. Kanala abunə olub, videonu bəyənməyi də yaddan çıxartmayın. It's caught in the crossfire.